Salam, bu gün mayın 3-ü Bakıda Reporterlərin Azadlıq və Təhlükəsizlik İnstitutunun təşkilatçılığı ilə Ümumdünya Mətbuat Azadlığı gününə həsr olunmuş Azərbaycanda Mətbuat Azadlığı adlı konfrans keçirilib. Mayın 3-ü Bakıda Reporterlərin Azadlıq və Təhlükəsizlik İnstitutunun təşkilatçılığı ilə Ümumdünya Mətbuat Azadlığı gününə həsr olunmuş Azərbaycanda Mətbuat Azadlığı adlı konfrans keçirilib. Konfransda çıxış edən jurnalistlər, jurnalist təşkilatlarının nümayəndələri və hüquq müdafiəçiləri Azərbaycanda medianın durumundan danışaraq təkliflər səsləndiriblər. Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyev Azərbaycanda mətbuatın vəziyyətini kritik adlandırıb. Onun sözlərinə görə qanunvericiliyə edilmiş çoxsaylı dəyişikliklər, saytların bloklanması, jurnalistlərin təqibləri və çoxsaylı məhkəmə prosesləri sübut edir ki, ölkədə medianın vəziyyəti heç də yaxşı deyil. O qeyd edib ki, söhbət bütövlükdə söz azadlığından gedir. Digər çıxış edənlər də qeyd ediblər ki, hal-hazırda ölkədə onlarla sayt bloklanıb və informasiya toplamaq imkanları ciddi şəkildə məhdudlaşdırılıb. Çıxışçılar Azərbaycanda mətbuat və söz azadlığı sahəsində ciddi islahatların lazım olduğunu qeyd ediblər. Onlar mövcud qanunvericiliyin liberallaşdırılmasının jurnalistlərə qarşı baş vermiş qanun pozuntularına görə cəzasızlığa son qoyulmasının və həbsdə olan jurnalistlərin azadlığa buraxılmasının vacibliyini vurğulayıblar. Azərbaycanda düşünürəm ki, mətbuat azadlığı azad jurnalistdən başlamalıdır və nəzərə alaq ki, bugün həbsdə bizim jurnalist həmkarlarımız Əfqan Muxtarlı, Seymur Həzi və bir neçə digər jurnalist və blogerlər həbsdədir. Düşünürəm ki, biz əgər mətbuat azadlığından danışmaq istəyiriksə, mütləq şəkildə gücümüzü sərf eləməliyik ki, həmin o dostlarımızı, həmkarlarımızı gələcəkdə və bu yaxınlarda azadlığa qovuşdurmaq üçün bütün gücümüzü ona sərf eləməliyik. Biz bəlkə də bu platforma əsasında olsun qanunvericiliyi məsələsi, olsun iqtisadi vəziyyət, olsun jurnalistlərin təhlükəsizliyi məsələsi və yaradıcılıq məsələləri. Yəni, bunun üstündə quraq ki, biz necə çıxaq bu vəziyyətdən, biz necə görürük bu vəziyyətdən çıxışı? Ümumiyyətlə, son illər bizdə belə bu bir dalğavari özünü göstərən prosesdir. Proses gedir, səngiyir, amma hansısa bir siyasi proses başlayır ölkə daxilində. Yəni, indiki halda buna yumuşalma deyirlər, belə barışığa, belə diyaloga yaxın bir hava yaranır və sonra birdən-birə sanki yenə bu dalga küçülür və ekranlarda, efirlərdə liderlər qarşıdırma başlayır və s. Bugün mətbuat azadlığı günüdür, amma biz mətbuatımızın ancaq problemlərindən məhkəb görürük, çox təşkilər üçün ki, reallıqlarımız ondan ibarətdir ki, Azərbaycanda bir neçə saytlarla bağlı bu fikirlər bu münasibətin eyni formada olduğunu görsəm də burada sırf kanal 13 ilə bağlı daha çox faktlar deyə bilərəm. Məsəl üçün, birincisi, mən həbs olunmağımın köklündə gəlib kanal 13-ün fəaliyyəti deyəndir və mənə verilmiş olan, oxunmuş olan iş şərti ilə əvəz olunsa da mənim ölkədən çıxmağıma qoyulmuş qədər hələ daradan qaldırılmayıbdır. Müraciət elədim Asan xidmətə. Asan xidmət 10 gündən sonra mənə cavab verdi ki, sən ümumi vətəndaş pasportu ala bilməzsən. Çünki ümumi vətəndaş pasportu sənə düşmür. Çünki sənin üstündə şərti azadlıq var. Sən şərti azadlıqdasan. Şərti azadlıq olsam da vətəndaşam və pasportu almaq mənim. Vətəndaş hüququmdur, haqqımdır, illər yox. Buna artıq biz cavab vermirik. Buna Daxili İşlər Nazirliyi cavab verir. Onların müvafiq idarələri cavab verir. Bu məsələnin bir tərəfi. Məsələnin ikinci bir tərəfi. Ölkədə araşdırma jurnalistikasının çox əhəmiyyətli yer almasına bağlı. Araşdırma jurnalistikası heç şübhəsiz ki, jurnalistikanın ən ümdə sahəsidir və çox vacib, əhəmiyyətli nüanslar burada öz əksini tapır araşdırma jurnalistikasında. Amma araşdırma jurnalistikası Azərbaycanda niyə bir o qədər də yaxşı vəziyyətdə deyil? Mən öz yanaşmamda bunu belə görərdim. Bütün sahələrin hamısında, hər hansısa bir reportaj hazırlananda daha rahat əsrə gəlir. Mən, misal üçün, televiziya jurnalistikası sahəsinə aid daha çox bunu yönləndirmiş hesab edirəm ki, digər sahələrlə bağlı bir reportajı hazırlamağa bir sutka ərzində bir reportaj hazırlayabilirsin, amma araşdırma jurnalistikası ilə bağlı televiziyada bu aylarla davam edərəkdən gəlir bir reportajın sənin ərsiyə gəlir. Və bütün bunun hamısı
Məhz Müsahilə xanım da qeyd edər ki, sanki əmək haqqıları 300-400-500 manat. Bax, misal üçün, çox bəsit bir formada gətirək buna bir nümunəni, niyə bu formaya gəlir çıxır, mən öz yanaşmamdan yenə deyirəm bu misalı. Medianın qaynağı, medianın maliyyə dəstəyi əslində nədir? Reklam bazarı. Tam mənlə razıdır bu fikirdə. Amma reklam bazarı bugün Azərbaycanda hansı mediaların əlindədir? Kimlərin nəzarət altında olan medianın əlindədir reklam bazarı? Biz də reklam bazarında, biz də nəinki reklam vermək istəyəndir? Hətta əvvəllər production fəaliyyətini görmüş olduğumuz insanlar indi kanalizasiya fəaliyyəti davam edəmirlər. Heç bir əhəmiyyəti olmadan tədbirlərin çəkilməsini istəyən insanlar, verilişlərin hazırlanmasını istəyən insanlar indi onu belə eləmirlər. Həm də qalar reklam vermiş olurlar. Yəni, maliyyə mediada reklam bazarından gəlir və bu, heç kəsdən asıllığı olmadan medianın əyət tuturmaqla xizmət edir. Azərbaycanda isə bu sahə kimlərinsə monopoliyasında olan hansısa media qurumlarına aid olduğuna görə azad mediada bu sahədə çox ciddi problemlər var. Yəni, çox danışıq vaxtınızı almaq istəmirəm. Məsələnin o bağlarını mən deyirəm ki, reklam bazarı olmadığına görə jurnalistikada maliyyə azlığından dolayı əmək haqqlarda ciddi problemlər yaranır. Mən siyasətdən uzaqlaşmamışam və yeni bir siyasi qurum yaratmaq fikrindəyəm. Bunu keçmiş Səhiyyə Naziri Əli İnsanov müsahibəsində deyib. O əlavə edib ki, 24 saat müşahidə altında olduğunun faktiki ev tutsaqlığındadır. Mən siyasətdən uzaqlaşmamışam və yeni bir siyasi qurum yaratmaq fikrindəyəm. Çünki bu saat Azərbaycanın bugünkü mövcud durumu bunu çox ciddi tələb edir. Bunu keçmiş Səhiyyə Naziri Əli İnsanov müsahibəsində deyib. Müsahibəsində Əli İnsanov əlavə edib ki, yaxın aylarda hazırlıq prosesinin başa çatmasına güman edir. Hazırda fəaliyyətdə olan müxalif partiyaların biri ilə birləşməyin mümkünlüyü ilə bağlı suala keçmiş Səhiyyə Naziri cavab verib ki, birləşmək şərt deyil. Stat. Əməkdaşlıq etmək lazımdır. Ona görə də mən Milli Şura və digər qurumlarla əməkdaşlıq etməyə hazıram. Sadəcə biz də öz qurumumuzu yaradaq, sonra kollektiv şəkildə əməkdaşlığa başlayaq, deyə Əli İnsanov bildirib. Əli İnsanov onu da qeyd edib ki, həbsxanadan çıxdıqdan sonra daimi nəzarət altındadır. Mən həbsxanadan çıxandan dərhal sonra 4-5 maşın mənim evimin ətrafında növbə çəkir. Onlar məni bir yana çıxanda, hətta qəbristanlığa gedəndə belə müşahidə edirlər. 24 saat müşahidə altındayam. Yəni faktiki ev dağılığındayım. Mənim yanıma gələn insanlar çağırılır, təhdid olunur, qorxudulur. Belə bir vəziyyətdə əlbəttə ki, mənim geniş təmas qurmaq imkanım məhdudlaşır. Buna baxmayaraq, bizim Azərbaycanda mövcud olan qurumda mübarizə aparmaq əzmimizi sındıra bilmirlər, deyə Əli İnsanov əlavə edib. ABŞ dövlət katibinin köməkçisinin müşaviri George Kent cümə axşamı Bakıda brifing keçirib. O, brifingdə deyib ki, mühakimə olunmuş jurnalistləri azadlıqda görəcəyini ümid edir. Ümumdünya Mətbuat Günü münasibətilə sizin peşəyə öz hörmətimi bildirmək istərdim. ABŞ hesab edir ki, Azərbaycan da daxil olmaqla istənilən ölkəyə azad media lazımdır. Bilirik ki, burada həbsdə olan bir neçə jurnalist var. Ümid edirik ki, onlar azad olunacaq və bütün jurnalistlər sərbəst işləmək imkanları əldə edəcək. ABŞ dövlət katibinin köməkçisinin mavini George Kent cümə axşamı Bakıda öz brifinginə bu bəyanatla başlayıb. Səfərin detallarına toxunan Kent bildirib ki, Azərbaycanda 3 gün ərzində ölkə prezidenti və Xarici İşlər Nazirliyi rəhbəri daxil olmaqla rəsmi şəxslərlə görüşüb. Qeyd edək ki, George Kent 2 günü Azərbaycanın şimalında Xaçmaz rayonunda keçirib, USAID kənd təsərrüfatı layihəsi ilə tanış olub, fermerlərlə görüşlər keçirib. Ölkədən çıxışına qadağa qoyulmuş bir qrup jurnalist Baş Prokurorluğun Ağır Cinayətlər üzrə İdarəsinin qarşısında etiraz aksiyası keçirib. Aksiya iştirakçıları 4 il əvvəl prokurorluğun qoyduğu qadağanın ləğv edilməsi və Meydan TV internet kanalının əməkdaşlarına qarşı cinayət işinə xitam verilməsi tələbini əks etdirən plakatlar qaldırıblar. Polis aksiyanın gedişatına müdaxilə edib. Bugün saat 12-də ölkədən çıxışına qadağa qoyulmuş bir qrup jurnalist Baş Prokurorluğun Ağır Cinayətlər üzrə İdarəsinin qarşısında etiraz aksiyası keçirib. Aksiya iştirakçıları 4 il əvvəl prokurorluğun qoyduğu qadağanın ləğv edilməsi və Meydan TV internet kanalının əməkdaşlarına qarşı cinayət işinə xitam verilməsi tələbini əks etdirən plakatla qaldırıblar. Polis aksiyanın gedişatına müdaxilə edib, onların plakatlarını habelə prokurorluq binasının divarına yapışdırdıqları vərəqləri cırıb. Aksiya iştirakçıları prokurorluq işçiləri tərəfindən qəbul edilib. Söhbət zamanı onlara deyilib ki, onların ölkədən çıxmasına qoyulmuş məhdudiyyətlərin ləğvi prosesi başlayıb və tezliklə bu məsələ bağlanacaq.
Bu barədə jurnalist Natiq Cavadlı prokurorluq binasından çıxdıqdan sonra bildirib. Xatırladaq ki, 2015-ci ildə jurnalistlərdən ibarət böyük bir qrupun ölkədən çıxışına qadağa qoyulub. 4 il mənə qadağa qoyulub. Hansısa qaldı? Yapışdırın yenə. Məhkəmə yoxdur. Qarabağ verməyə göstərir. 20% toplaşsın bana göstərir. Lazım deyə burada göstərir. İnsanlara göstərir. Ay bu. Gəlib pulla və s. yollarla qızlarımızı yoldan çıxarırlar. Azərbaycanda seks turizmi inkişaf edir. Biz onsuz da bunu bacarmayacaq. Buna qarşı ciddi mübarizə aparmaq lazımdır. Bu sözləri Milli Məclisin bugünkü iclasında deputat Araz Əlizadə deyib, deputat hostellərlə bağlı da narazılığını dilə gətirib. Gəlib pulla və s. yollarla qızlarımızı yoldan çıxarırlar. Azərbaycanda seks turizmi inkişaf edir. Biz onsuz da bunu bacarmayacaq. Buna qarşı ciddi mübarizə aparmaq lazımdır. Milli Məclisin iclasında deputat Araz Əlizadə Azərbaycanın insan alverinə qarşı mübarizə üzrə Milli Koordinatorunun 2018-ci il üzrə illik məlumatının müzakirəsi zamanı belə deyib. O bildirib ki, yaşayış binalarında hostel fəaliyyətinə icazə verilməsi müəyyən problemlərə səbəb olub. Deputat Tahir Kərimli də hostellərlə bağlı narazılığını bildirib. Deputat vurğulayıb ki, yaşadığı binanın hostelə çevrilməsi səbəbindən köçmək məcburiyyətində qalıb. Məsələyə münasibət bildirən insan alverinə qarşı mübarizə üzrə Milli Koordinatoru, Daxili İşlər Nazirinin birinci müavini Vilayət Eyvazov, hostellərin fəaliyyəti ilə bağlı narahatlığın başa düşülən olduğunu deyib. O qeyd edib ki, sahibkarlıqla bağlı fəaliyyətə müdaxilənin qarşısının alınması ilə bağlı müvafiq sərəncam var, amma bu problemlərin həll edilməsi mümkündür. Biz sizinlə birgə inzibati yolla deyil, izah edici, marifləndirici işlərlə bunu həll edə bilərik, deyə Vilayət Eyvazov bildirib. Azərbaycan Prezidenti İlham Əliyev 18 yaşına dək olan 1-ci və 2-ci dərəcəli əlil uşaqların təhsil haqlarının dövlət hesabına ödənilməsi barədə sərəncam imzalayıb. Azərbaycan Prezidenti İlham Əliyev 18 yaşına dək olan 1-ci və 2-ci dərəcəli əlil uşaqların təhsil haqqının dövlət hesabına ödənilməsi barədə sərəncam imzalayıb. Sərəncama əsasən Azərbaycan Respublikasının ali təhsil müəssisələrində bakalavriyat və magistratura təhsil səviyyələrində, Azərbaycan Milli Elmlər Akademiyasının magistratura səviyyəsində və orta ixtisas təhsili müəssisələrində ödənişli əsaslarla təhsil alan 1-ci və 2-ci dərəcə əlilliyi olan şəxslərin, habelə sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqların təhsil müddəti ərzində təhsil haqqı xərcləri 2019-2020-ci tədris ilindən etibarən dövlət büdcəsinin vəsaiti hesabına ödəniləcək. Sənəddə deyilir ki, bu addım 1-ci və 2-ci dərəcə əlilliyi olan şəxslərin, habelə sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqların təhsilə əl çatanlığını təmin etmək və onların təhsil almaq imkanlarını genişləndirmək məqsədi ilə atılıb. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidilə, hələlik.